Bəli, biz hazırda ASTV komandası olaraq siz və tamaşaçılarımızı ölkəmizin qərb qapısı sayılan Qazaxdan salamlayırıq. Bəli, bugün 1 sentyabr 2024-cü il tarixində dövlət suverenliyini və ərazi bütövlüyünü tam bərpa eləmiş Azərbaycanda ilk dəfə olaraq növbədən kənar parlament seçkiləri keçirilir və bütöv Azərbaycanımızın hər bir bölgəsində, hər bir güşəsində olduğu kimi Qazaxda da növbədən kənar parlament seçkiləri keçirilir və görüntülərdən də gördüyünüz kimi seçki prosesi seçici fəallığı ilə müşahidə edilir və bizim hazırda olduğumuz 109 saylı Qazax Dairə Seçki Komissiyasının 1 saylı seçki məntəqəsində də seçici fəallığı müşahidə edilir. Onu da qeyd edim ki, 1 saylı seçki məntəqəsi web kamera ilə və digər texniki avadanlıqlarla tam təchiz olunub. Məntəqə haqqında, seçki prosesinin gedişi haqqında daha ətraflı məlumatı ilə məntəqə sədrinin özündən dinləyək. Xoş gördük. Xoş gəlmisiniz. Özünüzü təqdimini xahiş edirəm. 109 saylı Qazax Seçki Dairəsinin 1 saylı məntəqə sədri Elvira Əfəndiyeva. 1 sentyabr Azərbaycan Respublikasının Milli Məclisinə növbədən kənar seçkilər günüdür. Respublikamızın hər yerində olduğu kimi Qazax rayonunda da seçki prosesi möhtəşəm şəkildə həyata keçirilir. 1 saylı məntəqə olaraq bizim məntəqəmiz lazımi avadanlıqlarla təmin olunmuşdur. Məntəqəmiz üzrə 1283 nəfər seçicimiz var. Onlardan 9 nəfəri səhhəti ilə əlaqədar olaraq daşınan qutulardan istifadə edərək evlərdə səs verəcəklər. Digər seçicilərin artıq fəallığı 8:00-dan etibarən müşahidə olunur və seçki prosesi davam edir. Mən əsas onu qeyd etmək istəyərdim ki, biz bəxtəfər xalqıq, biz gurur hissi ilə onu qeyd etmək istəyərdim ki, bizim artıq işğaldan azad olmuş torpaqlarımızda, Şuşada, Xocalıda, Kəlbəcərdə artıq məntəqələr yaradılmışdır və orada seçki prosesi həyata keçirilir. Ətraflı məlumat üçün Elvira xanım sizə təşəkkür edirəm. Çox sağ olun. Bəli, görüntülərdən də gördüyünüz kimi seçki prosesi seçici fəallığı ilə davam edir. Onu da qeyd edim ki, 109 saylı Qazax Dairə Seçki Komissiyasının nəzdində 41 seçki məntəqəsi fəaliyyət göstərir. Seçki məntəqəsi üzrə 48.034 nəfər seçici qeydə alınmışdır. Bizim hələlik Qazaxdan çatdıracaqlarımız bu qədər. Söz yenidən sizdədir.